Hürmetli tamaşaçılar, bir daha sabahınız hayır olsun. Biz artık Azerbaycan Televizyonu stüdyosunda hemkarlarımıza teşekkürümüzü bildirdik. Maraqlı söhbətlərə görə. İndi isə biz stüdyomuzda canlı efirimizdə qonağımızla olan söhbəti sizə təqdim edəcəyik. Mövzumuz isə bizim folklorumuzda, şeylərimizdə, ədəbiyyatımızda olan Novruz masivləridir, Novruz adət-ənənələrinin yaşanmasıdır. Qonağımız Respublikamızın Əməkdən İncəsənət xadimi Baba Vəziroğlu. Baba müəllim, salamlayıram sizi. Sabahınız mübarək. Necəsiniz? Bayramınız mübarək olsun, sağ olun. Belə günlərdə insan necə ola bilər? Ancaq yaxşı. Bayram abu havası, bayram masivləri, bayram istəyir. Əlbəttə ki, əlbəttə ki. Qəribə bir şeydir ki, bir yeni il ərəfəsində, yəni təqvim ili dəyişəndə, bir də Noruz bayramı ərəfəsində ya əsnasında insan daha çox ümidli olur. Daha çox elə bir sabaha inanır. Daha çox belə həyata bağlanır. Yaşamaq üçün, yaratmaq üçün daha böyük stimul qazanır. Çox qəribədir. Bilmirəm, niyə belədir? Bu, məncə, burada qeyri bir şey görmürəm, baba mənim. Çünki əsr yeni il, əslində, Novruzda biz belə götürsək. Təbii. Yeni il, məhz təbiətin canlanması, hər şey. Bu, sanki hiss edirsən də, məsələn, çıxdın, düzü bugün bir qədər yağışlı havada, amma bir neçə gün öncə isti havalar müşahidə etdi və bundan sonra da o baharın gəlişini, günəşin çıxmasını, çiçəklərin açması, bu artıq orqanizmimizdə də özünü bəzək etsək. Bu, öz yerində, aydın məsələdir, amma yeni ili biz qarşılayırıq dekabrın, qışın oğlan çağında, dekabrın o qarlı şaxtalı havasında. Yəqin ki, bu həm də ondan irəli gəlir ki, insan həyatda sanki bir mərhələ bitir, biri başlamaq üzrədir. Ona görə insan bir növ o ötən ömrə, ötən mərhələyə bir yekun vurur və yeni mərhələ üçün planlar vurur. Və ona elə gəlir ki, insan xisləti həmişə təbii ki, həyata bağlıdır və ona elə gəlir ki, üzə gələn ilmi, bu Novruzdan sonra gələn o mərhələmi, daha gözəl olacaq. Daha uğurlu olacaq. Arzular yerinə yetirəcək. Bəli, bu il bu mərhələdə yerinə yetməyən arzular mütləq gələn o dövrdə çin olacaq. Demək, ümidin reallaşmasıdır insanlar. Ona görə insan həyatı bu qədər sevir, ona görə həyata bu qədər bağlıdır. Görünür, bu bayramlar məşhur bir fraza belə deyir, Allah olmasaydı belə onu uydurmaq lazım gələrdi. Bu bayramlar olmasaydı belə də onları mütləq insanlar uydurub qeyd edəcəkdi. Çünki bayramlar o zaman bayram olur ki, onu ürək qeyd edir. Yenə məşhur bir fraza var, praznik duşi. Bir var təqvim bayramı, bir var ürəyin bayramı. Noruz bayramı məhz bizim ürəklərimizin bayramı. Yəni, biz onun nəyinsə naminə, hansı hadisənsə qeyd eləmək üçün keçirmirik. Elə bir ürəyimiz hiss edir ki, hətta təqvimdən xəbərimiz olmasa belə ürəyimiz hiss edir ki, artıq bayramdır. Baba, mən biz arzulardan danışdıq. Sizin hansı ümidləriniz, arzularınız var bu Novruz günlərində ki, onu səbirsizliklə gözləyirsiniz. Bax, sizi nə yaşanır bu bayramda? Siz arzular o qədər çoxdur ki, inanın. Amma mən görürəm ki, təbii ki, insan öz həyatından başlayır, öz mənindən başlayır. Yəni, dünyaya öz mənindən çıxış eləyib baxır. Görürəm ki, hər şey yaxşılığa doğru gedir. Əsas da odur ki, insanın ümidi, sabaha ümidi artır. Dünyada bundan böyük, yaşamaq üçün, yaratmaq üçün böyük stimul yoxdur. Yadınızdadır ki, o əsrin o qarışıq dövrlərində, o keçid mərhələsində insanlar necə ümidsiz olmuşdur. Sabahına inam yox idi. Bayramlar yada düşmürdü. İnanın, bəlkə də onda bundan da gözəl günlü, günəşli Novruzlar gəlib keçirdi, yeni illər gəlib keçirdi. Amma o sizin dediyiniz daxildəki bayram yox idi. Bəli, insanların ürəyi onu hiss eləmirdi. Çünki əsas insanı həyata bağlayan o inam hissi ölmüşdü, zəifləmişdi və yaxud öldürmüşdülər. Bu da bir tarix idi, keçdi, getdi. Amma bugün canlanma var. Amma görürsünüz, bugün insanların üzü gülür, insanlar fərəhlənir. Əsas odur ki, insanlara o inamı qaytarıblar. Dünən Azərbaycan televiziyasından söhbət gedir, dünən gözəl bir tədbirə baxdım. Deməli, Cocuq Mərcanlıdan canlı yayın, gözəl bir bayram. Möhtəşəm bir konsert təqdim olundu. Və bu bir daha bu tədbirə, bu şənliyə, bu nə bilim, ümumi xalq bayramına baxandan sonra insan necə ümidlənə, necə belə ümidini itirə bilər? Bilir ki, insan yavaş-yavaş biz addım-addım o böyük qələbəyə, o böyük
nə bilim, tarixi hadisəyə yaxınlaşırıq. Və insanlarda nə qədər ruhi yüksəklik var idi orada. O yolda sadəcə çocuq mərcanlı bir addımdır. Bəli. Bir addımdır. Amma inan böyükdür. İnan böyükdür ki, inşallah biz getdikcə əsas həyatımızın əsas o məramına, məqsədinə, amalına yetişəcəyik. Yəni, insanlarda artıq bu inan var. Var, bəli. Dünyada inamsız insan, inanın ki, itirilmiş bir məxluqdur. Yəni, mən dünən onu hiss elədim ki, bütün Azərbaycan xalqı, bütün bizə dost deyən bütün xalqlar o günə, o böyük qələbəyə inanırlar. Bəli. Dünən ki, o bayram şənliyi bir daha onun belə musiqili, belə rəngli, koloritli bir, sanki bir şəkli idi, bir rəngi idi. Bax belə. Tamam, öyle doğru. O mənada, yəni, mən ona görə deyirəm ki, məndə bu inan vardırsa, mən da bu xalqın bir nümayəndəsiyəm, onu ziyalısıyam. Mən özümdən elə götürüb deyirəm ki, doğrudan da bütün xalq bu saat bu inam içində. Bu inamla, inama güvənib yaşayır. Və hər gündə sübut eləyir ki, hər gündə, ömrümüzdən keçən hər gündə sübut eləyir ki, artıq məmləkətimiz şəhlənir, doğrudan da firavanlığımız gündən günə artır. Azərbaycan bugün bir məmləkət kimi dünyada sözü, mövqeyi, çəkisi olan bir dövlətə çevrilir. Və bizim bir zaman xəyal etdiyimiz, utopiya sandığımız, nə bilim bir miraj bildiyimiz bu həqiqətlər bugün gerçəkləşir. Çünki mən həmişə təkrar eləmişəm ki, demişəm ki, biz bu müstəqillik dövründə doğulan uşaqlardan, gənclərdən daha xoşbəxtik. Yəni bizim nəsil. Çünki biz o məhrumiyyətli illəri də görmüşük, orada yaşamışıq. Həm də bu müstəqillik dövrünü Allaha şükür ki, biz gördük və yaşadıq. Biz ona görə bu günlərin, bu müstəqilliyin, bu demokratiyanın, bu azadlığın qiymətini daha çox bilirik. İnanın, daha çox bilirik və ona görə həmişə axı hər şey, bütün həqiqətlər deməli, müqayisədə bilinir. Bizim müqayisə eləmək imkanımız var, şansımız var. Ona görə biz bilirik ki, bugün biz Azərbaycan vətəndaşı olaraq nə qədər xoşbəxt insanlar. Tamam, elə doğru. Baba mənim, mən istəyirəm sizinlə birlikdə həm də Azərbaycan ədəbiyyatında olan Novruz motivlərini bir qədər nəzərə salaq. Məsələn, bizim İsmail Şıxlının Dəli Köründə necə Novruzla bağlı maraqlı məqamlar var. Hətta filmdə də bu əks olunub, Dəli Kür filmində də maraqlı əlbəttə ki, mən belə bir fikirdəyəm ki, Azərbaycan ədəbiyyatında, yəni poeziya, Azərbaycan ədəbiyyatının poeziyasının təbii ki, yaşı yoxdur. Bəşər tarixi ilə ölçülür bizim ədəbiyyatımızın yaşı. Hələ yazılı ədəbiyyatımızın tarixi min ildən çoxdur. İndi o ki, qaldı şifahi folklorumuzun tarixi ümumiyyətlə bəşər tarixindən başlayır. Mənə elə gəlir ki, Novruzdan çox-çox qabaq bu mövzu Azərbaycan ədəbiyyatına olur. Bəli. Çünki bu bəşəri mövzudur, bu təbii mövzudur. Bu tanrı ilə bağlı, təbiyyatlə bağlı bir mövzudur. Və necə ki şairlər o təbiətin, o deməli yaranışın bir parçasıdır. Ona görə onların yaradıcılığında bəlkə də ilk mövzulardan biri təbiətin bu sirli dövranıdır. Sirli dövrüdür, yəni ki, hər şeyin hərəkətdə olub bir-birini əvəz etməsi. Yəni, əbədi hərəkət belə prinsipi var. Yəni, bəlkə də şairlərin ilk ilham mənbəyi sonradan yaranıb ki, gözəllərdən ilham götürüblər, nə bilim, başqa sevinçli hadisələrdən şairlər ilham götürüblər. Amma birinci yəqin ki, ilham mənbəyi məhz yazın gəlişi olur. Çünki yazın gəlişi hətta belə daşları belə cücərdir. Yəni, səhralara həyat verir. İnanın, mən çox hekayələr oxumuşam ki, yazılar oxumuşam ki, hətta belə tikan bitməyən səhralar belə yazın gəlişində al-əlvan lalələrə bürünür. Ola bilsin, 5 gündən sonra, 10 gündən sonra hər şey solub gedəcək. Yenə səhra öz əvvəlki o rəngini alacaq, öz əvvəlki o əbədi sükutuna qərq olacaq. Amma yazın gəlişində heç olmasa o 5-10 gün, bir neçə gün səhralar belə gülçüçəyə, lalələrə qərq olur. Ona görə şairlərin bir daha təkrar edirəm ki, ilk ilham mənbəyi
yazın gəlişidir, təbiətin oyanışıdır, yenidən dirilmədir, yenidən həyata gəlmədir, yəni həyatın yenidən doğuluşudur. Bəlkə də dünyanın təkamülü, inkişafı, həyatın inkişafı məhz bu prinsip əsasında hər şey yox, heç nə yox olmur, bir formadan başqasına çevrilir. Görürsünüz ki, güya hər şey yox olur, artıq qış fəslində, amma yaz gəlir, yenidən doğulur. Baba, mən biz söhbətimizi sizinlə birazdan davam etdirəcəyik. Təklif edirəm ki, gözəl bir musiqi nömrəsini dinləyək Jalə xanımın ifasında. Bir qədər sizi gəncinizə bəlkə də qaytaracaq. Bu mahnı bir qədər disko mahnıdır, amma Sani'dir mahnının adı. Həm də günəşli günlərdən danışırıq. Məşhur Boniyem qrupunun günəşli mahnını bizə Jalə xanımın gözəl ifası ilə. Buyurun Jalə xanım. Mahnaya qulaq asanda qaynana filmlərimdə yadıma düşürmək o afət obrazını rəqs etmək səhnəsi. Baba müəllim, dediyimiz kimi Novruz mövzusu həmişə şairlərimizin, yazarlarımızın diqqət mərkəzində olan bir mövzu olubdur və bu və digər formada klassiklərimiz, şairlərimiz, yazarlarımız bu mövzuya hər zaman müraciət ediblər. İstər Nizami Gəncəvinin İskəndərnamə, Osro və Şirin, Leyli Məcnun, Qazi Bürhanəddinin qəzəlləri, bəli, Kişvarinin yaradıcılığı, Müşfiq, Vidadi və digərlərini misal gətirmək olar. Çağdaş dövrümüzdə bu mövzuya müraciət edən gənc yazarlar var mı? Bu mövzu nə qədər aktualdır? Ümumiyyətlə, nəzərə alaq ki, bunlar Sovet dövründə hələ qadağalar altında yazılmışdı. Yəni, cəsarətli bir addım idi o dövr üçün. Yaz mövzusu bizim yaşadığımız ictimai-siyasi formasiyalarına baxmayaraq bütün zamanlardan mövzudur.
Ona göre de bugün de hele genç yazarlarımızın da kaleminden çıkır şiirler. Sadece biraz format değişip, biraz profil değişip, nezer nokta değişip. Yani bugün birbaşa artık bahar gelir, yaz gelir, ne bileyim, bir elinde saz gelir. Biraz bu enenevi format değişip, yani daha derin katlara eni bu yazın gelişi. Ve tabii ki bu da ki dövre uygun bir ovqatdır, normaldır. Bugün de nesr eserlerimizde de yazın gelir. Yazın gelişiyle bir, yani mevzudur ki, bundan hiçbir yazar yan kaçabilmez. Bu mənada bu mövzu həmişə var. Aktual. Aktual olarak kalacak və əbədi mövzudur. Sevgidir, təbiətin bu bir növ deyək ki, şıltaqlıqlarıdır. Oyanışı. Təbiətin, ümumiyyətlə təbiətin şıltaqlıqları. Yəni, fəsillərin dəyişi, özü bir dəyişməsi özü bir möcüzədir. Təkcə yazın gəlişi yox. Ayrı-ayrı məqamlar, elə güneş, yağış, elementlər damısı. Elə onun küləyi, fırtınası, hər. Qarın yağması, yaz yağışlarının yağması, hərəsi bir... Yani təbiətin yazdığı bir şiirdir. Şairler sadece onu misralara götürürler. Qış günəşi götürürler. Baba mənim, siz, biz danışdıq bir çox şairlerimizin, yazıcılarımızın bu mövzuya müraciət etməsindən. Bir kişi sizə. Siz hansı eserlerinizdir? Elbette ki, mən də bugün bu ovqatdan çıxmaq istəmirəm. Ama istəyirəm ki, bir belə müasir dilindən desək, yazın gəlişi və bizim içimizdə olan yazın bir sintezindən bir şiir olur ki, dünyanın ən belə çıxılmaz vəziyyətlərində de insan gerek bir çıxış nöqtəsi heç olmasa düşünsün ki belə bir nöqtə var. Ən zülmət gecədə belə bir zərrə işi axtarsın, axtarsın, axtarırsa tapacaq. O şiir bu haqqdadır. Sevinək qış gedir, yaz gəlir yenə. Sevinək qış ötür, yaz gəlir yenə. Bir də qismət olur bu bahar bizə. Sevinək bu sevgi doğulan günə, bu boyda dünyada gəldik üz-üzə. Dağılsın hardasa kədər buludu, sevinci açılsın bağlı qapılar. Dünya məhəbbətlə, nurla doludur. Sevinmək istəsək, çox şey tapılar. Nə qədər dünyada çay var, dəniz var, kədər ürəyimdən gendir, qaçaqdır. Ne kadar dünyada saf var, temiz var, sevinmeye bir şey tapılacaktır. Ayrılık küreği esende narın, sevinek kiminse sevinç payına, sevinek üreşte saf arzuların, göyde ulduzların sonsuz sayına. Göylerden saadet yağırsa dostum, soruşma hardandı, deme nedendi. Bu hicran ne kadar ağırsa dostum, dünyanın her derdi keçip gedendi. Akşam toranında, yol qırağında, kimi gözleyirsen ay tənha qovaq, bir vefalı sirdaş, dost sorağında, gel bu tənhalığı dünyadan qovaq. Sevinək her bahar çiçekler açır. Sevinək hər bahar çiçəklər açır, sevinc yox eləsin, nifrəti, kini. Sevinək nə yaxşı bəxtəvər uçur, vətən göylərində sülh göyərçini. Nə olsun, təbiət üç ay yaz olur. Nə olsun, təbiət üç ay yaz olur. Nə olsun, qarşıdan qış gəlir yenə. Nə olsun, insanın ömrü az olur. Sevinək sevginin ölməzliyinə. Sevinək vətənin ölməzliyinə. Gözəl, baba mənim. Çox sağ olun sizə. Can sağlığı arz edirik. Bayramınız mübarək olsun. Bayramınız həmişə mübarək. Yaşayın, yaradın biz də baxaq. Sağ olun. Bayramınız mübarək. Bayramınız mübarək. Hörmətli tamaşaçılar, verilişimizi isə gözəl musiqi nömrəsi ilə davam etdirəcəyik. Nəqşi Cəhan Ansambli və Azərbaycan Televiziyasının solisti Sərxan Bünyadzadə növbəti ifası ilə qarşınızda. Sərxan, buyurun. Arzular gəlir dilə, Novruz gələndə. Arzular gəlir dilə, Novruz gələndə. Baharın özü gəlir, söhbəti sözü gəlir. Baharın özü gəlir, söhbəti sözü gəlir. Nəğmənin yüzü gəlir, Novruz gələndə. Nəğmənin yüzü gəlir, Novruz gələndə. Bayramların bayramı, şairlerin ilhamı.
bayramların bayramı, şairlerin ilhamı, sevinir gülür hamı, Nowruz gelende. Sevinir gülür hamı, Nowruz gelende. Sevenler pıçıldaşır, gençler cadalaşır. Sevenler pıçıldaşır, gençler cadalaşır. Kocalar cavallaşır, Nowruz gelende. Kocalar cavallaşır, Nowruz gelende. Bu teze güne ile bezehtir nergiz lale. Bu teze güne ile bezehtir nergiz lale. Arzular gelir dile Nowruz gelende. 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 Yazılıptır adıma, ocağıma, oduma. Yazılıptır adıma, ocağıma, oduma. Anam düşür yadıma, Nowruz gelende. Anam düşür yadıma, Nowruz gelende. Bayramların bayramı, şairlerin ilhamı. Bayramların bayramı, şairlerin ilhamı. Sevinir gülür hamı, Nowruz gelende. Sevinir gülür hamı, Nowruz gelende. Sevenler pıçıldaşır, gençler cadalaşır. Sevenler pıçıldaşır, gençler cadalaşır. Kocalar cavallaşır, Nowruz gelende. Kocalar cavallaşır, Nowruz gelende. Bu teze güne ile bezehtir nergiz lale. Bu teze güne ile bezehtir nergiz lale. Arzular gelir dile Nowruz gelende. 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 Teşekkür ederiz Serhan, minnettarım. Çok güzel ifalarınızı bu seher bizimle bölüştüğünüz için ve hatırlayış sürmekte tamaşaçılar ve işimizin evvelinde biz elin evi son günler